Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Qaradağ rayonunda polisin ateş açması ile bağlı məlumatlar yayılıb. Bakının bir neçə istiqamətində polis postları quraşdırılması və nəzarət yoxlama tədbirləri keçirilir. Bu barədə Oxu24.com-un sorğusuna cavab olaraq Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin şöbə rəisi polis polkovnik leytinantı Elşad Hacıyev bildirib. Onun sözlərinə görə millət vəkili Fazil Mustafa'ya qarşı cinayət hadisəsi ilə əlaqədar Daxili İşlər Nazirliyi Dövlət Təhlükəsizlik Xidməti və Baş Prokurorluğun birgə keçirdiyi əməliyyat axtarış, əməliyyat istintak tədbirləri çərçivəsində 4 nəfər müəyyən olunaraq saxlanılıb. Əlavə məlumat veriləcəkdir.